Ve bir neçə ay artıqdır. Mövcud mənzərəni hal-hazırki durumu necə səciyyələndirirsiniz? 2020-ci ilin 9 noyabrından 10 noyabrına keçən gecə Rusiya, Ermənistan və Azərbaycan arasında imzalanan sazişə əsasən Ümid Partiyası olaraq biz hakimiyyətə müxtəlif demək, təkliflərimizi təqdim etdik. İstər köçürülmə ilə bağlı olsun, Qarabağa köçürülmə ilə bağlı olsun, istər bizim torpaqlarımızda yaşayan ermənilərlə bağlı olsun. Bu məsələlərlə bağlı ətraflı şəkildə və non-house-lu biz hakimiyyətə təkliflər paketini təqdim etmişdik. Təəssüf ki, artıq 3 ilə yaxın vaxt keçməsinə baxmayaraq, bugün hələ də Qarabağda bizim torpaqlarımızda yaşayan ermənilərlə bağlı məsələlər demək öz həllini tapmayıb və bilirsiniz ki, orada daha çox Rusiya hökuməti öz revanşist qüvvələrinin sayəsində orada yaşayan əhalidən istifadə etməklə Azərbaycanda üzərinə gəlməyə çalışır. Amma bizim də ölkə başçısından cənab prezidentin demək çıxışı səviyyəsində Qarabağa hər hansısa bir statusun verilməsi məsələsi gündəmdə deyil və ümumiyyətlə söz konusu belə ola bilməz bu məsələlərdə. Dəfələrlə istər ictimai olaraq Azərbaycan daxilində, istər Azərbaycan xaricində beynəlxalq təşkilatlarda dəfələrlə bu barədə məsələləri gündəmə gətirib. Və bizim üzərimizə düşən əsas məsələlərdən biri odur ki, oradakı ermənilər bizim elə bir şərait qurmalıyıq və elə bir sistem, siyasət yürütməliyik ki, bizim torpaqlarımızda yaşayan ermənilər Azərbaycan vətəndaşı olmaqlarını qəbul etsinlər. Çünki konstitusiyamıza hörmət etməlidirlər və bizim torpaqlarımızda yaşayırlarsa, bizim qanunlarımızla da həyatlarını torpaqlarımıza sürməlidirlər. Ən azından biz onların qarşısında demək, qanunlar və tələblər qoymalıyıq ki, onlar qərar versinlər. Bizim torpaqlarımızda yaşayacaqlar, yoxsa çıxıb gedəcəklər Ermənistana və yaxud da ki, digər üçüncü bir dövlətə. Yəni, bu məsələlərlə bağlı bugün də icmalarla görüşü, Bakıya dəvətini xüsusi olaraq müsbət vurğuluyoruz. Çünki Azərbaycan tərəfi hər zaman Qafqazda sülhün təminatçısı kimi özünü göstərməlidir. Biz illərlə buna çalışmışıq. Hətta 30 il ərzində dəfələrlə masada torpaqlarımızın və ərazi bütövlüyümüzün tanınması və suverenliyi istiqamətində Ermənistana çağırışlar etsək də, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi fonunda belə demək tələblərimizi irəli sürsək belə Ermənistan israrla dəfələrlə göstərib ki, Cənubi Qafqazda sülhün təminatçısı deyil və hətta Paşinyanın çıxışlarında belə biz nələr nəyi görürük? Post-Putin dönəmini gözləyir ki və digər ona dəstək olan dövlətlərdən qərb dövlətlər var. Birisi ki, ən ilkin növbədə, birinci növbədə ona dəstək verən Fransa dövlətidir və ona dəstək verən dövlətlərdən demarş gözləyir ki, Cənubi Qafqazda, yəni ona aid olmayan torpaqları yenidən ələ keçirsin və Paşinyan da hiləgər addımlar atır post-Putin dönəmini gözləyərəkdən Azərbaycanla Ermənistan arasındakı sülh müqaviləsinin məsələsinin uzadılmasının daha çox tərəfdarıdır ki, Putin gedəndən sonra hansısa bir addımlar atsın. Yenə bir daha qeyd edirəm, digər dövlətlərdən demarş gözləsin ki, Azərbaycanla Ermənistan arasında müharibə başlasın. Çünki bilirsiniz ki, İran belə Ermənistana dəstək verir. Bu məsələlərdə bizim kəşfiyyat orqanlarımızın da ictimaiyyətə təqdim etdiyi xəbərlərdən 27 İran əsilli demək, terrorçunun Qarabağa keçməsi, sonra İranın 3000-ə 4000-ə yaxın hərbi demək, kontingentinin təlim keçməsi məsələsi var idi gündəmdə. Bu məsələlər bizə deməyə əsas verir ki, Ermənistan istər Rusiya tərəfindən olsun, istər İran tərəfindən olsun, istər də Qərb tərəfindən olsun, Azərbaycanın üzərinə gəlməyə çalışır əlinə düşən fürsətlərdə və bu da onun göstəricisidir ki, Ermənistan yox, Azərbaycan Cənubi Qafqazda sülhün təminatçısıdır və Azərbaycan diplomatik korpusunun vasitəsilə mütləq şəkildə beynəlxalq təşkilatlarda bunu israrla təqdim etməlidir. Tamila xanım, üzr istəyirəm, bir haşiyə çıxım. Dediniz ki, Ümid Partiyası müəyyən təkliflərlə çıxış edib. Təklifləriniz eşidildimi, nəzərə alınır? Təkliflərimiz indi müəyyən məqamda, məsələn, köçürülmələrlə bağlı bizim təkliflərimiz var idi. İndi düşünürük ki, müharibədən çıxmış 44 günlük savaşdan çıxmış bir dövlət olaraq gecikmələrini biz bu tərəfindən anlaya bilirik. Çünki Qarabağ məsələsi elə bir məsələdir ki, bizim ümummilli məsələmizdir. Yəni, konkret üzr istəyirəm, bu sülh prosesi ilə bağlı deyildi, değil mi? Yox, sülh məsələsi də var idi. Sülh müqaviləsi imzalanmalıdır. Biz xüsusi olaraq maddələri detallarla bağlı üzr istəyirəm. Detallarla bağlı hər bir, məsələn, hansı fərqli bir detal var idi sizin layihədə?
İctimaiyyətə açıqlamadığımız detallar da vardı, amma sülh müqaviləsi də vardı ki, ərazi bütövlüyümüzün qorunması, daha doğrusu tanınması, suverenliyimizin tanınması məsələsidir. Bu məsələlərlə bağlı hansı ki, ictimaiyyətə təqdim etdiyimiz demək, variantlarımız vardı, onu təqdim etmişdik, amma elə məsələlər də vardı ki, onlar ictimaiyyətə təqdim olunmalı deyil, dövlət məsələsidir. Yəni, zaten keçən ilin deməli, oktyabrında, səhv eləmirəmsə, Sosiyada və Praqada tərəflərin görüşü oldu. Biz 2020-ci ilin 9 noyabrdan 10 noyabrına keçən gecə imzalanan sayısı həmən, bəli, həmən sonra, bir gün sonra. Yəni ki, onda Cənab Prezident ilə Ermənistanın başnaziri görüşdü və tərəflər 1991-ci il Astana bəyannaməsinə uyğun olaraq ərazi bütövlüklərini bir-birini tanıdılar. Bəli. Yəni amma siz bunlar, ərazi bütövlüyü məsələsini dediniz, yəni elə bir ərazi bütövlüyünün tanınması məsələsindən də əlavə Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi var. Tanınmaq məsələsi deyil, müqavilənin imzalanması məsələsi var. Zaten masada danışıqlar gedir. Hər hansı bir danışıqlar gedir, bir-birlərinə qarşılıqlı olaraq ərazi bütövlüyü ilə məsələsindən bağlı da müzakirələr olunur. Suverenliyin demək qorunması məsələsindən bağlı müzakirələr olunsa belə bugün kağız yoxdur. Kağız olmadığına görə, məsələn, Azərbaycan bütün hallarda bu sülh müqaviləsinin imzalanmasında ona görə irəli addımlar ata bilər ki, sabahsı gün hətta Ermənistan əks addımlar atanda biz dünyaya da sübut etmiş olacağıq ki, bir daha qeyd edirəm ki, biz Cənubi Qafqazda sülhü tərəfdarıyıq, nəinki Ermənistan. Çünki bilirsiniz ki, Ermənistan dəfələrlə başqa dövlətlərdə özü yazıq millət kimi göstərərəkdən lobbiçilik fəaliyyəti çox yüksək şəkildə inkişaf edib. Təəssüf ki, xarici dövlətlər də Ermənistan və erməni lobbisi çox yüksək səviyyədədir. Amma Azərbaycanda məsələn ölkə başçısının cənab İlham Əliyevin demək beynəlxalq jurnalistlərə, xarici jurnalistlərə daha doğrusu verdiyi müsahibələrdə elə suallar var ki, o suallar bizim diplomatik korpusumuzun vasitəsilə çoxdandan cavablanmış olmalı idi. Çünki içində kifayət qədər bəsit suallar var idi ki, ona ölkə başçısı cavab vermək məcburiyyətində idi. İndiyə qədər bizim xüsusilə üzr istəyirəm, Münhen görüşünü nəzərdə tutursunuz da, Münhen də təbii, yəni təkcə Münhen görüşü deyil, bəli, təbii, təkcə o görüş deyil, amma prezidentin iştirak etdiyi bütün tədbirlərdə bilirsiniz ki, xarici jurnalistlərin hər biri xüsusilə də Münhen görüşündə suallar verdi, amma o suallar elə suallar idi ki, bizim demək xarici ölkələrdə demək fəaliyyət göstərən səfirlərimiz, konsullarımızın hər biri artıq bu sualları cavablandırmalı idi. Təəssüflər olsun ki, Azərbaycanın diplomatik korpusu fəaliyyət göstərdiyi ölkələrdə brifinqlər həyata keçirmirlər. Xüsusilə bu brifinqlər 44 günlük savaşdan sonra həyata keçirilməli idi. Həmin dövlətlərdə, məsələn, götürək xarici ölkələrdə senatdı, millət vəkilləridir, daha sonra kütləvi informasiya vasitələridir. Demək, qeyri-hökumət təşkilatlarıdır, vətəndaş cəmiyyətlərdir. Bunların hər birini bir tədbirə dəvət etmək çox rahatdır. Tədbir təşkil olunmasa diplomatik korpusun üzərinə düşən vəzifələrdən biri idi. Çünki 44 günlük savaşdan əvvəl və sonra kifayət qədər Azərbaycanın dünyaya təqdim edəcəyi məqamlar var idi. Baxın, Ermənistan deməli 30 il ərzində nəinki Azərbaycan insanına qarşı vandalizm həyata keçirib, məsəl üçün bizim faciələrimiz vardı, onları Xocalı faciəsini misal gətirə bilərik. Hətta 44 günlük savaşda cəbhədən də kənar olan ərazilərdə, Mingəçevirdə, Bərdədə, Gəncədə, yəni bu torpaqlarda deməli Ermənistanın raket hücumu həyata keçirməsi məsələsini gündəmə gətirə bilərdilər. Ermənistanın bizə qarşı olan münasibətini gündəmə gətirə bilərdilər. Bu məsələlərdə təəssüf ki, diplomatik korpusun bu istiqamətdə biz fəaliyyətini görmədik. Ya dünya dövlətlərində demək diplomatik korpusun Azərbaycan ərazisinə ölkə başçısının köməkçisi səviyyəsində, məsəl üçün cənab Hikmət Hacıyevin vasitəsi ilə aparılıb həmin o ərazilərdə təqdim edilməsi məsələsi idi, ya da ölkə başçısının təkcə jurnalistlərin qarşısında o suallara verdiyi cavablar idi. Halbuki ona qədər bütün məsələlər həll olunmalı. Çünki və ən dəhşətli məqamlardan biri oydu ki, bizim üzərimizə daha çox bizi istəməyən dövlətlər demokratiya fəlsəfəsindən irəli çıxaraq çıxış edirlər, daxildəki problemlərimizdən çıxış edirlər. Demokratiya dərsi keçirlər və bizdən onu tələb edirlər. Və məsələ bilirsiniz nədir? Acınacaqlı hal bundan ibarətdir ki, biz daha üstün bir mərhələnə keçid edərək ərazi bütövlüyümüzün tanınması və qorunması istiqamətində savaş apararkən bizim üzərimizə demokratiya məsələsini gətirirlər və bizə icazə vermirlər, imkan vermirlər ki, biz o mərhələni atladaq. Azərbaycanda insan haqları pozulur həqiqətən də, Azərbaycanda demokratik seçkilər keçirilmir, məhkəmələrdə siyasi sifarişlərlə qərarlar qəbul olunur, parlamentdə xalqın səsini toplamayan millət vəkilləri var və bu zaman onların demək təəssübkeşliyi aşağı səviyyəyə düşür. Bir növ sanki diplomatik korpus
olsun nümayəndələr olar. Məqsədli təəssübkeşlik olur. Bəli, cavab gözləyirlər. Yəni özlərinin təəssübkeşliyi olmur və gözləyirlər ki, mən bunu deyə bilərəm yoxsa deyə bilmərəm. Mənə desinlər, deyim yoxsa deməyim. Təmil xanım, üzr istəyirəm. Dediniz ki, Paşinyan qəsdən prosesi uzadır. Post-Putin dövrünə hazırlaşır. Amma başqa bir versiyalar da var ki, bəs sülh müqaviləsinin bağlanmamasının səbəbi, səbəbkarı kimi Rusiya nəzərdə tutulur. Əlbəttə Rusiyadır ki, əgər Rusiya faktor olmasa, Paşinyan Azərbaycanla sülh müqaviləsi bağlamağa hazırdır və s. Bu fikrinizi bölüşürüz. Əslində, məsələ bundan ibarətdir ki, yəni mənim dediyim də zətən odur. Paşinyan sülh müqavilə, post-Putin dönəmini niyə görə gözləyir ki, Putin getsin deyə gözləyir. Və bu da o deməkdir ki, dolayısı yolla, daha doğrusu birbaşa o deməkdir ki, Rusiyanın olması faktoru, Putin olması faktoruna görə Paşinyan addım atmaq istəmir. Paşinyan Rusiyanın cənginə keçmək istəmir. Zaten mən xüsusi olaraq qeyd edeyim ki, Paşinyan və Putinlə asılı olmayaraq, Paşinyan hakimiyyətinin olmasına asılı olmayaraq, Ermənistanla və Rusiya müttəfiq dövlətdir. Hakimiyyətlər gəldi gedərdilər. Amma Rusiyanın Ermənistan hər zaman və Putinin təbirincə zaten Ermənistan və Rusiya demək müttəfiq dövlətlərdir və Rusiyanın Cənubi Qafqazda qalmasının əsas səbəbkarı təbii ki, Ermənistandır və o Ermənistanın maşa kimi istifadə edərəkdən müharibənin ərazisini genişləndirməklə dünya dövlətlərini bir növ təhdid altına salmış olur və başqa dövlətlərə, Moldovaya, Gürcüstana, Ermənistana, Azərbaycana giriş etməklə Rusiyanın əsas məqsədi nədən ibarət olur ki, onu masaya çağırsınlar və masada onunla danışsınlar. Rusiyan bugün Ukraynada savaşı bu qədər uzatmağın səbəbi həm də ondan ibarətdir ki, özünün müharibənin ərazisini genişləndirsin və dünya dövlətləri onu masaya çağırsın. Çünki dünya dövlətlərindən güc olan dövlətlər var, qərbin inkişaf etmiş dövlətlər olsun, istər Amerika olsun. Onlar birbaşa direkt müharibəyə, savaşa qatılmaq istəmirlər. Çünki savaşa qatılacaqları təqdirdə bu artıq 3-cü dünya müharibəsi demiş olur. Və ona görə də müəyyən vaxtlarda, məsəl üçün, dəstək verirlər, Ukraynaya dəstək verirlər. Yəni bu məsələlərdə bütün hallarda Rusiyanın əsas məqsədi bizim məsələmizə gəlincə, mən dünya dövlətlərini kənara qoyuram, bizim üzərimizə gəlincə Rusiya heç bir halda Cənubi Qafqazdan çıxmaq istəmir. Və Cənubi Qafqazdan çıxmaq istəmir, Ermənistanı istifadə edir. Qarabağda bir açar kimi onun əlində qalıb. İstədiyi vaxtda, məsəl üçün, konflikti dondururdu, istədiyi vaxtda açırdı. Amma indi dünya düzəni dəyişmək üzrədir. Azərbaycan dünya dövlətləri arasında ən azından mühüm bir ölkəyə çevrilməsi ərəfəsindədir. Və biz icazə verməməliyik ki, ən azından Azərbaycan hakimiyyəti buna icazə verməməlidir ki, Azərbaycanın üzərinə daxildəki problemlərlə gəlsinlər. Həmin problemlər zaten bugün Türkiyədə qarşı eləyirlər. Tamilli xanım, illə